Respublika üzrə sadəcə 20-ci dəfə keçirilən bal yarmarkası həm arıçılar, həm də alıcılar tərəfindən böyük maraqla qarşılanıb. Çünki həm təmiz bal almaq istəyənlər, həm də öz məhsullarının satışı həyata keçirmək istəyənlər üçün əlverişli şərait yaradılıb. Lakin onu da qeyd etmək lazımdır ki, keyfiyyətsiz, mövcud standartlara cavab verməyən ballar yarmarkaya buraxılmayıb. Kənd Təsərrüfatı Nazirliyinin tabeliyində Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyəti və Azərbaycan Arıçılar Assosiasiyasının birgə təşkilatçılığı ilə keçirilən arıçılıq məhsullarının yarmarkası davam edir. Respublika üzrə sayıcə 20-ci sərgi satış yarmarkası oktyabr ayının 18-nə kimi davam edəcək. Yarmarkada 37 bölgədən gələn 321 arıçı öz məhsullarını təqdim edirlər. Əsasən burada çox böyük üstünlük cökə balına verilir. Keyfiyyətli ballardır, təmiz ballardır. Burada olan bütün məhsullar deməli qida təhlükəsi agentliyi tərəfindən tam yoxlanılıb, bura buraxılmışdır. Qax rayonundan gəlmişik. Yarmarkaya satış üçün 3 cür bal gətirmişəm. May balı, aran balı, dağ balı. Yüksək çeşiddə ballar gətirmişik yarmarkaya. Əsasən alıcılar balın xarlaşmağına çox belə laqeyd münasibat bəsləyirlər. Bir bal xarlamayacaq. Mən bir arıçı kimi deyirəm, əsl bal xarlaşmalıdır. Aqrar Tədqiqat və Təchizat Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Mayıs Musayev deyir ki, yarmarkadakı məhsulların hər birinin keyfiyyətinə tam zəmanət verilir. Fəaliyyətə başlamasına artıq 10 gün keçir və bu 10 gün ərzində ümumilikdə 20 tondan artıq bal məhsulu satılıb. Qeyd edim ki, yarmarkada satışa çıxarılan ballar, xüsusi balların qablaşdırılmasının üzrə xüsusi barkodlar yerləşdirilib. Vətəndaşlar aldıqları məhsulu kənddən.az saytına daxil olmaqla həmin barkodu daxil edib və aldıqları məhsulun qida və keyfiyyət göstəriciləri ilə tanış olar. Orada həmin o arıçını qiymətləndirə də bilərlər. Qeyd edək ki, yarmarkada iştirak edə bilməyən şəxslər kənddən az saytinə daxil olaraq istədiklərini məhsulu onlayn sifariş edə bilərlər. Müsailə Mustafayeva, İlham Nadirov, ATV Səhər.